elədim. 2 günün ərzində bütün sosial şəbəkələrdə yazanları, mətbuatda yazanları, mitinqdə baş verənləri, rayonlarda mən gördüm ki, vətəndaşlar ayağa durub, mən dəstək olurlar. Onlara öz təşəkkürümü bildirəm. Yenə də bildirəm ki, siyasətə aid olmayan insanlar bu prosesə qoşuldu və bu gün bu səylərin, bu mübarizənin nəticəsidir ki, mən bu gün azadlıqdayım. İki ay, siz tərcümə eləmək istəyirsiniz, yoxsa mən davam edim, sonra nəticədə siz tərcümə eləyirsiniz. Davam edə sonra. Tamamlayıb. Deməli, yəqin əsas bura siz yığışıbsınız ki, biləsiniz, bu iki ay ərzində mən nələr keçirmişəm və mənim başıma nələr gəlib həbsanədə, onu bilmək üçün. Və Azərbaycan xalqı da bilməlidir ki, mən hansı vəziyyətdə, çətinlikdə olaraq mən bu hökumətlə mübarizəni aparmışam, onu indi bildirəcəm. Əsas, indi hamı bütün jurnalistlər maraqlanır ki, hadisə ilə bağlı ki, mən ədliyyə işçisinə qarşı güya ki, xuliqanlıq eləmişəm. Yəni, məni tanıyan Azərbaycan xalqı normal düşünən insan başa düşməlidir ki, mənim həbsimə o yenə də bildirirəm ki, mən əvvəlki həbsim də qeyri-qanuni idi. Amma mən həbsimin sonluğuna 2 ay qalmış ağlı başında olan insan heç vaxt, heç bir provokasiya gedə bilməz idi və özünə artıq problem yaratmazdı həbsə yaxın müddətdə. İndi yəqin suallar olacaq ki, bəs bu hadisə necə baş verir? O hadisə ilə bağlı onu bildirmək istəyirəm ki, hadisə ümumiyyətcə baş verir. Yəni, siz əgər soruşacaqsınız o hadisə necə baş verir, mən sizə bildirəm ki, o hadisə baş vermir və ona görə də bu barədə mən sizə heç nə deyəmərəm. Çünki hadisə baş verməyib, mən apardılar cərimə tədbirxanasına, saatlar keçir, prokuror ittihamçı gəlir. Və bildirir ki, ədliyyə işçisi, həbsxana müəssisəsinin işçisi həstəxanaya düşüb və bu ölür. Yəni, belə deyək də, yuxu kimi mən heç vaxt gözləmirdim ki, gözləyirdim əslində ki, həbsinin axına yaxın mənə belə bir sürpriz gözləyir. Yəni, amma bu qədər, belə deyək də, yəni, bu qədər iyrənc şəkildə, bu qədər çirkin şəkildə gözləmir. Yəni, ən azı heç olmaz hadisəni süni şəkildə yaradıb, onu eləyər, təşkil eləyərdilər və mən başa düşə bilərdim ki, yəni, mən heç olmasa nəsə, hansısa bir təxribata uydum. Amma belə hadisə olmur deyə, bu mənim üçün çox pis təsir elədi. Çox pis təsir elədi və nə oldu, onu bildirəcəm. Deməli, əvvəllər də siyasi məhbuslara qarşı bildiyiniz kimi, əsas yəni dediklərim bu olacaq. Bildiyiniz kimi, əvvəl də siyasi məhbuslara qarşı cəzanın sonuna yaxınlaşanına yaxın onlara qarşı təxribatlar olur. Bu, Məhəmməd İbrahimə qarşı, deməli, ona yerinə biz atdılar. Əli İnsanova qarşı bu hadisə baş vermişdi və digərlər. Problem ondaydı ki, mən düşünürəm ki, həmin insanlar bəlkə vaxtında düzgün qərar atmayıblar deyə mənim başıma da bu hadisə gəlir. Və həmin an haçan ki, mənə qarşı bu haqsızlıq baş verib, mən özümə qərar verdim ki, bu məsələdə mən öz mövqeyimi artıq sərtləşdirməliyəm. Həmin anda deməli, prokuror ittihamçı gəlib mənə bildirəndə ki, Mehman Hüseynov cinayət işi açılıb və bundan sonra 7 ildən 12 ilə kimi azadlıqdan məhdudlaşması gözlənildi. Yəni, həmin an mən bildirdim ki, yəni, mübarizənin ən sərt, yəni, ən çətin bir imzasına atdım. Mən bildirdim ki, mənim cəzama 2 ay qalıb, 2 ay, yəni 2 mart tarixi mənim üçün çox önəmli bir tarix olacaq. Ya mən öləcəyəm ki, yəni bu yolda mən öləcəyəm ki, sabah digər siyasi məhbuslara qarşı bu çirkin kampaniya, bu haqsızlıq olunmasın. Yəni,
onlar başa düşdülər ki, mən öz mövqeyimdə ciddiyəm və buna da axıra kimi gedəcəm. Mən bildirdim ki, azlıq aksiyasına ölümcül azlıq aksiyasına başlayıram. Ölümcül aksiyası oldu ki, quru azlıq aksiyası. Yəni nə qida, nə yemək, sudan belə imtina etmişdim. Suda, yəni o mənim üçün çox önəmli bir qərar idi. Mənim üçün, yəni mən onu ona görə eləmədim ki, mən həbsdən qorxurdum. Qorxan insan, yəni həbsdən qorxan insan heç vaxt bu belə deyək də, bu mənim fəaliyyətimlə məşğul olmazdı və eləməzdi nazirlərin deməli belə deyək də, qeyb-qanuni mülklərini araşdırıb korrupsiyaya məmurların qeyri-qanuni mülklərini araşdırıb sözün düzünü deyib Azərbaycanda baş verən reallıqlarını çəkib efirə göstərməzdi. Yəni, əgər mən onları çəkib cəmaat Azərbaycan xalqına təqdim eləmişəmsə, bu o deməkdir ki, mən gözümə bütün çətinlikləri gözümə almışam. Lakin bu hadisə mənim üçün, yəni, prinsipal bir məsələ idi. Ölümlə dilim arasında mən qalmışdım. Yəni, mən yenə də öz mövqeyi bildirdim. Baxmayaraq ki, valideyni itirmişəm, bu ikinci zərbə idi. Və bu ikinci zərbəni mən belə boş buraxmazdım. Buraxmayacaqdım da. Nəticədə mən azlıq aksiyasına başladım, quru azlıq aksiyasına. Ondan sonra artıq dönüş onda oldu ki, beynəlxalq bu məsələ ictimailəşib, jurnalistlər tərəfindən, beynəlxalq təşkilatlar tərəfindən Azərbaycan xalqı gördü ki, bu artıq qırmızı xətti tapdalayıb o tərəfə keçməkdə. Yəni, bu hadisə yəni onun nətə bildiyim bu hadisə yəni Azərbaycan xalqı da əmin idi və 100% əmin idi ki Mehman Hüseynov qarşı bu addım niyə atılır yəni səbəblərdən biri idi ki bunlar bunu niyə eləyib ona görə Azərbaycan xalqı bu çətin durumda öz sözünü dedi və biz bugün də sübut elədik ki Azərbaycan xalqı həqiqətən də mübariz bir xalqdır bu xalq yatmır bu xalq bütün proseslərdə öz mövqeyini bildirə bilir. Necə ki, mənim məsələdə mövqeyini bildirə bilir. Deməli, azlıq aksiyasını başladım. Ondan sonra çətinliklər oldu. Yüşümü itirdim. Sonra ayaqlar və s. Yəni, o iki ərzində böyük proseslər gedir. Mən Bakı İstintət Təhsilxanasında olarkən. Və bu mübarizənin nəticəsidir ki, mübarizənin sonu onda oldu ki, o saxta cinayət işi deməli xitam verildi və mən bugün azadlıqdan jurnalistlərin qabağında açıq, rahat müsahibəni verə bilirəm. Suallarınız olacaq, bütün suallarınıza açıram. İki ay, mən onu demək istəmirəm orada nələr baş verir, çünki elə şeylər orada baş verir ki, onu ictimai təqdim etmək düzgün deyil. Çünki əhəmiyyətsiz bir şeylərdir mənim üçün. Amma elə şeylər var ki, onu demək mütləqdir. Onu yəqin suallar arasında o hissəciklər deyiləcək. Və yəni, əgər sualınız varsa, buyurun, verin. Mən o iki ay ərzində nələr baş verib, onu artıq, belə deyək ki, bu müsahibənin ikinci və ən maraqlı yerlər olacaq düşünürəm. Mən bilirəm, orada səfirliklərin nümayəndələri vardı, qapan ağzında qalıb. İndi əsas, yəni bu tərcümə ilk növbədə onlara yönəlib. İndi nə qədər darısqal olsa da xayiş elərdik, onlara imkan yaradılsın. Mən özümü tərcümə elədiyim. Özələ bilək sağlıq. Tərcüməçilərə başı. Yəni, deyil, girişkən tərcümə. Gecə tərcümə. Başı. Distinguished guest. Sən dediklərin nümayəndələrinə imkan yaradın. Bax, mənim bu izlədiyə yalnızdan. Ehtiyac yoxdur, əgər vaxta görə nəzərə atırsan. Hamısını çatdırdıq. Allow me to first welcome you to this press conference, which I'm hosting here in my father's house. And this press conference is definitely the sign that
I am here, I am alive, and I do continue my battle. I am proud to host this press conference here in my father's house in order to show to the others the conditions we have to live in and work in as well. As you know, I spent 2 years in prison, but during this period of time, I continued my struggle. However, it came at a very high cost. You know very well that I lost my mother, and she passed away under very strange circumstances that raised a number of suspicions on our side. Today, my family remains scattered. My brother Amin lives abroad. Another brother of mine is in military service in Nakhchivan. My father is not here, but I did not give up and I decided to continue my struggle. You know very well what happened in prison over the past 2 months when I had to launch a hunger strike. And I would like to express my deep gratitude and to say high words of appreciation that would be addressed to the people of Azerbaijan in the very first instance. They were beside me. In addition to the people of Azerbaijan,